Ben ya. Bilmirdim ki. Aygün'ün ama. Bəli. Demək olar ki, bugün səhnədə bu qədər özünə güvənərək duruşunun səbəbkarı Nazim müəllim. Bəli, toy repertuarı, toy səhnə. Əslində bu quyuya su tökməklə deyil, quyunun dibində su var. Sadəcə istiqamət biz vermişik. Aygün çox istedadlı qızdır və çox məqsədli müğənnidir. Məqsəd qoyduysa qabağına, o gedib məqsədində mütləq çatacaq. Müğənnidir yəni, sözün əsl mənasında ifaçıdır, ifasını düşünən ifaçıdır. Və mən hər dəfə, hər yerdə... Özü zövqli müğənnidir, onu da deyim sizə. Sevə-sevə həmişə mən deyirəm onu. Bugün də Nazim müəllimə... Plastilindir. Aygün plastilindir. Aygünü götür, nə istəyirsən Aygündən elə. İstəyirsən ingilis dilində oxusun, sən rus dilində, Azərbaycan dilində, nə dildə istəyirsən oxuyacaq. Ay, nə gözəl qonaq seçmək istəyirsən bugün. Özdə o lazım olan janrda oxuyacağı.